Aktör yoksa senarist? Senarist. Emin Sabitoğlu yoksa Tofiq Quliyev? Emin Sabitoğlu. Galatasaray ya Neftçi? Galatasaray. Esevek dəblə geyinir ya Sədəqəydən geyinir? Esevek razmiyyəndə uyğun nədirsə onda geyinir yani. Dəblə geyinmir. Razmiyyəm nədirsə odur. Kənd həyatı ya şəhər həyatı? Kənd həyatı. Kənan Əmim yoxsa Aqil Əmquliyev? Aqil Əmquliyev. Qutab yoxsa Düşbərə? Qutab. Qutab. Drama yoxsa komediya? Dram. Muğam yoxsa caz? Muğam. İkardi yoxsa Muslera? Muslera. Muslera yani 14, 12, 13-cü ildir bu 13 ildir yani oradadır. Nərd yoxsa domino? Domino. Axırıncı aşığım ya Babək? 7 oğul istərəm. Yox, içindən birini seçmək. İçindən birini seçmək. Axırıncı aşığım. Axırıncı aşığım. Bir həftə Türkiyədə istirahət ya bir həftə tarixi filmdə aktyor kimi çəkilmək? Ha, bir həftə tarixi filmdə aktyor kimi çəkilmək. Doğrudan. Hə, mənim ən böyük arzum tarixi filmdə çəkilmək. İbrahimovic yoxsa Ronaldinho? İbrahimovic, sevdiyim futbolçu. Borc vermək ya borc almaq? Heç. Amma sevdi. Ya biri seçməzsən mi? Borc vermək istəyirsiz almaq. Borc vermək, almaqdan çəkinirəm. Çay yoxsa kofe? Kofe. Çay yoxsa kofe deyəmək. Bu günlük verilişimiz bu qədər, çox sağ olun Sevərəmi. Gəldiniz bizim verilişdə iştirak elədiniz. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Mən dəvət edirəm görə sizlər verilişlərimizdə, yeni verilişimizdə uğurlar arzu edirəm. İnşallah reyting verər. Reyting verər. İnşallah istədiyiniz. Yəni reytingə tam takılmayın. Əsas odur ki, çağırdığınız qonaqlar elə qonaqlar olsun ki, sizə baxan tamaşaçı, sizə baxan uşaqlar nəsə öyrənə bilsin o verilişdən. Reyting yenə olacaq. Reyting özü olacaq. Bə. Təşəkkür edirəm. Biz də sizə. Çox sağ ol. Sağ ol. Yeni qonağımız olacaq. Bizimlə qalın.